Bütün valideynlər çalışır ki, uşaqları məktəbdə müvəffəqiyyətlə oxusun və ali məktəblərdə yüksək nəticə göstərsinlər. Elə bu səbəbdəndir ki, valideynlərin əksəriyyəti uşaqlarının daha yaxşı hazırlaşmaları üçün kurslara üstünlük verirlər. Bu zaman hamı keyfiyyətli təhsil verən kurslar axtarmağa çalışır. Lakin artıq belə bir kursu axtarmağa ehtiyac qalmadı. Kənddə belə bir işin təşkili təqdirə layiqdir. Belə ki, biz uşaqlarımızı hazırlamaq üçün Şəkiyə, Mingəçevirə göndərdik. Onda qışı var, yazı var, çox çətin var, nəqliyyat vasitəsi də. Amma indi şəkillər deməsin ağzımızın içindədir. Mən Habra kursa öz nəvəmi gətirmişəm. Eşitdim ki, nəvəm də bildirdə burada kursu oldu. İndi də yenə nəvəmi kursa gətirmişəm, nəvəm də qəşəng oxuyur. Nəvəm də müəllimlərin sərəsində nəyə razılığım olmuşdu. Mən də müəllimlərə təşəkkürümü bildirirəm. Şəkinin Kiçik Dəhnə kəndində yeni hazırlıq kursu fəaliyyətə başlayıb. Etiraf eləmək lazımdır ki, müasir dövrdə kursların sayı çoxdur. Lakin bu kursun digər kurslardan fərqi odur ki, keyfiyyətli təhsil və hazırlıq xidməti təklif eləməklə yanaşı, hər kəsə onun qavrayış və xüsusiyyətlərinə görə fərdi yanaşılır. Əvvəla riyaziyyatdan hazırlığa gedirdim. Sonradan kursdan zəng gəldi ki, müəllimlər gücləndirib, bütün yaxşı müəllimlər kursdadır. Və sonradan valideynlər belə bir qərarı aldı ki, qrup üzrə kursa başlayım. Və kursa başladım. Biz bu il 9-cu sinifik. Bu il bizim attestat imtihanımız olacaqdı və ayrı müəllimlərə gedəcəkdim. Amma sonradan bir-bir bütün müəllimlərə getməkdənsə qrup üzrə kursa gəlməyi üstün gördüm. Bir var uzaq yol gedim, ayrı-ayrı gedim. O vaxtım çox alacaqdı, həm də çox yorulacaqdım və kursu üstün tutdum ki, kursa gəlim. Kursda 2-ci sinifdən 11-ci sinifə kimi təhsilini artırmaq istəyən bütün şagirdlərə hər bir fən üzrə dərs keçirilir. Həmçinin kursda rəqs öyrənmək istəyənlərə də şərait yaradılıb. Dərslər hər gün olmaq şərti ilə saat 15:00-dan 19:00-a kimi davam edir. Əgər əlavə dərs keçməyə ehtiyac olarsa, əlavə dərs də verilir. Həmçinin şəhid övladları ödənişdən tam azaddır. Valideynlərindən birini və ya hər ikisini itirmiş şagirdlərə isə güzəştlər edilir. Kursumuz 2016-cı ildə Kiçik Dəhnə Bələdiyyə sədri Əvidə Zalaoğlu'nun təşəbbüsü ilə yaradılmış bir kursdur. Artıq bugün 20 avqust tarixində 2020-2021-ci tədris ilinə start verməkdəyik. Kursumuzun müəllimləri həm kənd müəllimləri, həm də başqa rayonlardan cəlb olunmuş müəllimlər var. Bu, keçən 3 il ərzində kursumuzda onlarla şahid Azərbaycanın müxtəlif universitetlərinə qəbul olublar. Keçən ilən bizdə 18 dənə 11-ci sinif var idi ki, onların 18-də qəbul imtihanında 100% nəticə göstərib, universitetə qəbul olublar. Bununla yanaşı kursumuz 200 nəfərlik şagird tutumuna malikdir. Kursa yazılmaq üçün tələsin, yerlər məhduddur. Müraciət eləmək üçün 050-275-78-03 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz.